Sabah Zemfira Rüfət qızı axtarılır, əziz tamaşaçılar. Digər hələ belə qısa axtarışımız olmamışdı. O Sevda idi onun adı. Sevda ilə bağlı 5 dəqiqənin içərisində inanın mənə, mən də belə şok yaşadım, amma görüşəcəyik ailə ilə. Qeyd eləyim ki, əziz tamaşaçılar, aksiyalarımız var, iştirak eləyin. İndi Safiyaya bağlanırıq, Moskvaya, Bakı xanın həyat yoldaşına. Belə, deməli, bizim nevropatoloqumuz Jalə xanım Qarayevanın yanında aksiyalarımız var. Sabah da studiyamızın qonağıdır. Bütün nevroloji problemləriniz, baş ağrısı, migren, epilepsiya, baş gicəllənməsi, yuxu pozuntusu, uşaqlarda tiklər, kəkələmə varsa 053-363-102-yə zəng edirsiniz. Sən axtarramın adından ümumi mayinələrə xüsusi endirimlər var. Həkim kosmetoloqumuz Nigar Sultanovanın yanında aksiyalarımız var. Ağız ətrafı, göz ətrafı qırışlar. Yox demək istəyənlər 051-444-0017-yə zəng edə bilər. Bizim dəyərli zob doktorumuz Xəqayni Həsənovın yanında bizim aksiyalarımız var. Zobun bütün növləri ilə bağlı zəhərli zob, düyünlü zob, hamiləlikdə zobdan əziyyət çəkənlər həm müalicə, həm də belə deyək, əməliyyatları həyata keçirir doktor. 056-383-81-82 əlaqə nömrəsidir. Həftənin 5 günü Bakıda, 30 may Lənkəran Midlandiya Klinikası, 31 may Şirvan, 5 iyun Tovuzda olacaq. Uroloq-androloqumuz Bəxtiyar Hüseynovun yanında uroloji-androloji əməliyyatlara 30% indirim var. 055-694-4050. Beynəlxalq təhsil mərkəzində aksiyalarımız var. Siz Türkiyə, Rusiya, Ukrayna, Gürcüstan, Avropa kimi ölkələrdə imtahansız, sənədsiz qəbul olunmaq istəyirsinizsə, bakalavr, magistratura, sonra doktorantura dərəcələri üzrə kreditlə təhsil beynəlxalq təhsil mərkəzində mövcuddur. Eyni zamanda 50 nəfərə təqaüd veriləcək, məktəbi bitirdikdən sonra işlə təmin ediləcəksiniz. Ona görə bu aksiyadan yararlanın. 051-401-44-43 əlaqə nömrəsidir. Aytən Sonsuq Mərkəzinin rəhbəri Aytən xanım Səfərova sabah studiyamızın qonağıdır. Həm uroloq-androloq Bəxtiyar Hüseynov, eyni zamanda Aytən Səfərova olacaq. Studiyamızın qonağı 10 il, 20 il, 30 il uşağı olmayanlar 050-455-82-82-yə zəng edin. Bu arada 25 mayda da Göranboyda olacaq doktor. Alo. Alo. Safiya. Nömrəsini at. Bəli, bəli, atın nömrəsini. Attınız mı Şahin? Safiya.
İskenderova Zemfira Rüfət qızı axtarılır. Şəklə diqqətlə baxaq əziz tamaşaçılar. Zemfiranı tanıyıb bilənlər 055-101-0147-yə zəng etsin. Bu arada mən bir dəqiqə gətirin mənə. Bakıxanın qohumu telefon xəttindədir. Safiya ilə əlaqə qurmağa çalışırıb. Alo, salam əleyküm. Salam, salam, Xoşadan xanım. Bakıxanın qohumusunuz. Necə qohumu olursunuz? Bəli, bəli. Mən Bakıxanın birisi qızı mənim yoldaşımdır. Aha, bu Bakıxanın bir qardaşı, bacısı yoxdur. Onun qardaşının biri Moskvada xəstədir, xəstəxanadadır. Aha. Bir qardaşı Göygöldə, o da xəstədir. Aha. Sizə xəstədir. Mənlə əlaqəyə çıxdı yoldaşım. Dedi ki, zəngirəm nömrənə, iki zəngirə Xoşadan xanıma denə. Yəni, onlar xəstədir. Yəni, dedi, sən ələ geçir, danış yine, dedi. Aha, yaxşı. Bəs Ramil kimdir Moldova'da yaşayan? Moldova'da başkanın qardaşı oldu. Aha, hansı qardaşının oğlu? Alo, bircə dəqiqə. Sofiya xanım, xoş gördük sizi. Sağ olun. Xoş gedəm xanım, sizi narahat eləyir. Hal-hazırda canlı yayımdasınız. Eşitirəm. Sofiya, mən... Orxan adlı şəxsi, bir dəqiqə telefonu götürün, cavab verin, sonra mən təkrar bağlayacağım. Bakıxanın qohumunu efirə bağlayarıq. Safiya, mən səndən xahiş edirəm, hər şeyi olduğu kimi de ki, biz bu axtarışda bir yerə gedib çıxa bilək. Orxan adlı şəxslə bağlı Bakıxan nə vaxtsa nəsə danışıb ya yox? Yox. Heç vaxt? Heç vaxt. Yaxşı, bu video ki var, hansı ki Bakıxan çəkibdir. Onun Aha. çəkdiyi video nə vaxt çəkilib və kimə atılıbdır? Bakıxan nə vaxtdan bilirdi ki, onu izləyirlər və nə üçün izləyirlər? Onu nə vaxt çəkildiyini bilmirəm. Mən bilən onun qardaşı oğlu Ramilə atır. Maldavada yaşayan Ramilə. Düzdür, aha. Aha. Yaxşı, neçə vaxtıydı Bakıxan izlənilirmiş? Onu mən bilmirəm. Taksi... İzləndiyini mən bilmirdim. Taksi sürücüsü, Bakıxanın dostu olan taksi sürücüsü. Adı Aha. nədir? Onun dostlarının adını da bilmirəm. Məndən nömrəsini soruşdular, məndə nömrəsi də yoxdur. Mən yoldaşımın dostlarının nömrəsini telefonumda saxlamıram. Məndə nə nömrələri var, nə adları. Amma məncə onun adını bilirsiniz. Adlarını bilmirəm. O, mənim yoldaşım itəndən sonra qohum aqrabaları bir-birlərinə danışıb axtarandan sonra dedilər ki, dostu ilə danışıb. Mən ancaq qohumlarımızın danışdığında bilirəm ki, dostu ilə danışıb. Mənim belə bir xəbərim Dostunun yox. Dostunun adı nədir? Bilmirəm. Yaxşı, dostuna nələr danışıb Safiya xanım? O haqda danışa bilərsinizmi? Bəli. Heç yeridimi zəngin? Heç yeridimi zəngin? Yeridimi zəngin? Aha. Alo. Bəli, bəli, üzr istəyirəm, zəng gəldi. Aha. Heç olmaz. Mənlə heç kim əlaqə saxlayıb, danışmayıb. Mən ancaq... Aha. Ay Allah. Aha. Amma özümə heç kim zəng gəlib, heç nə deyim. Yəni, sizə heç bir söz deyilməyib? Yox, yox. Siz həmən başın ki var idi, o maşını araşdırmaq üçün hara müraciət elədiniz? Bizim rayonlu Aha, bəli. Bəli, Safiya xanım. Telefonu bağlandı. Safiya xanım, xahiş edirəm, elə yerdə durun ki, telefon xət kəsilməsin. Bilirsiniz, mən poliklinikaya gəlmişəm. Alo.
Alo. Ay, eşidirəm. Bəli, bəli, bəli. Baxın, Safiyə xanım, sizə o taksi görüntü ki var ha, o görüntünü hara aparıb təqdim etdiniz və bu maşınla bağlı sizə nə dedilər? O maşını rayon MVD-yə aparıb göstərdim. Nömrəsini vurdular, dedilər ki, nömrəsində heç nə çıxmır. Ola bilsin, oğruluq nömrədir, ola bilsin, hökumət nömrəsidir, dedilər. Bir dəqiqə, hökumət nömrəsi deyəndə hansısa xüsusi xidmət orqanlarının? Elə dedilər, hə, hökumət dedilər elə. Qaşıdar sibin nömrə ola bilər, onu maraqlanmaq lazım, dedilər, şəhə. Deməli, ya uğurluq nömrədir, yəni çıxmadı orada qeydiyyat falan, yox, ya da xüsusi xidmət orqanlarına məxsus nömrədir ki, o nömrə göstərilmir. Elə dedilər sizə. Aydındır. Yaxşı, Bakıxanın son günlərini mən, onun evə gəlişi, əvvəlkindən fərqli gəlmək, telefonlarla çox danışmaq, özünü şübhəli aparmaq, neçə illik həyat yoldaşınız idi? Baxın, bir tacik qızısınız, amma Azərbaycan dilini mükəmməl danışırsınız. Sağ olun. Hərhal 16-17 ildə evliyik. 17 ildə, son bir ayda nələr hiss elədiniz Bakıxanda, davranışlarında? Davranışında heç bir şübhəli bir şey yox idi, həmişəki kimi. Həmişəki kimi oturub danışan. Vaxtında evinə gedən gələn. Hə, vaxtında işində olan, işdə olandı, mazən gelib bastayanla danışmışdı. Baxın, bir sual verin sizə. Bu son səs atıb, ha, sizə? O səsi saat neçədə atıb? Onu 26 sentyabr saat 17.46-da atıb. Saat 6-ya qalmış. Düzdür. O səs ki var. O səsdə nə hiss elədiniz? Həmişə, o həmişəki səs idi, yoxsa bu səsdə əzab, döyülmüş, əzgin, yorğun? Onun səsində həmişə bu belə xırıltı səsi həmişə elə idi. Xırıltılı elə bir ki, təzə uyxudan durmuş adamın səsi həmişə var idi onda. Başı demək olar ki, səsi elə bir ki, belə çox dəyişilməmişdi. Ağıllı ol! Sözünü işlədibdir. Sizə daha öncələr göndərdiyi səs yazılarında və ya telefon danışığınızda ağıllı ol sözünü deyibmi? Daha çox zəng eləyirdi. Belə qalasavoy ritka atırdı. Qalasavoy ritka atan adamdır. Daha çox zəng eləyib, zənglə danışırdı. Ağıllı olu mən də çox fikirləşmişdim nə deməkdir deyə. Nə demək istəyir deyək. Yəni, ilk dəfə idi də sizə belə bir söz, səs atdı. Yox, ilk dəfə deyil. Bilirsiniz nətər? Nəprimir, bilmirəm. O söz nətər deyə bilərəm. Demək olar, ilk dəfə qalasavoy ilə, telefonla ilk dəfə işlədir də, düzdür. Aaa, ilk dəfə sizə səsli mesaj göndərir. Yox, ilk dəfə səsli atmır, yox. Ritka atır, daha çox zəhlə danışır. Aydın deyib, bəs nəyi ilk dəfə? Ağıllı ol sözünü ilk dəfə deyir. Ağıllı ol, yox. Ağıllı ol sözü vəbşi işlədən adamdır. Nəpəmək, bir yerə gedəndə, bir yerə gedirəm deyəndə deyirdi ki, hə, yaxşı getginən, amma özünü ağıllı apar deyirdi. Nə biləm, belə də. Belə pis mənada yora bilmirəm o sözünü. İşlədirdi, amma deyə bilmərəm ki, ilk dəfə deyir. Amma cürbəcür kontekstlərdə işlədirdi, ona görə tam çıxarda bilmirəm. Yaxşı, bu səsdən nə hiss elədiniz siz, Safiyə xanım? Siz hər halda 17 illik ər-arvat münasibətləri. O sözü üzə 2 gündür, mənə yoldaşım ilk dəfə telefonu keçirdi, daş o yatanda telefonu keçirtmirdi. 2 gündür telefonu işləmirdi, o səsi atandan sonra da mən çox narahat. Ondan 2 gecə ilə yatmırdım, hardadır deyə ilə zəivliyin yazmışdıq. O səsi atandan sonra da lap da belə tədirgin oldum. O səs atılandan sonra telefon yenidən söndü, eləmi? Yenidən, elə səsi atan kimi mən zəng eləməyə başladım. Bir dəfə qudok getdi, sonra keçdi telefon. Aydındır. Təkrar arayacağım, qısa bir ara verək. Qısa bir aradan sonra davam edəcəyik. Orxanın axtarışı davam edirəz, tamaşaçılar. Orxanla bağlı nələr əldə etdik? Qısa bir aradan sonra.